Valla bütün Azərbaycanı salamlayıram. Birincisi. İkincisi de ki, internetdə karşımıza bir video çıxdı. Azərbaycan əsgəri ilə bir şəxs, şəxsiyyəti olmayan bir şəxs deyək, belə vurulayaq onu. Azərbaycan əsgəri danışa bilmir, yanına ağır artilleriyadan minamiyot düşüb, nə düşüb, bəzi düşüb. Döyüş yoldaşı. Bəli, döyüş yoldaşı. Döyüş zamanı danışığını itirib və Tolikdir, səhv eləmirəm ki, həmin şəxsdən. Tolikdən kömək istəyir. O Tolik onun zəifliyindən istifadə edir, ona bir telefon hədiyə eləyir. Telefon hədiyə eləyən də ona belə deyir. Deyir ki, telefonu tanıyırsan və ona deyir ki, kül sənin başına telefonu tanımadan. Telefonu tanımamaq ayıb deyil. Kül sənin başına ki, sən Azərbaycan əsgərinə təhqir eləyirsən. Azərbaycanla zəfər qazandıran əsgəri təhqir eləyirsən. Sənin Azərbaycanda yaşamağa haqqın yoxdur. Ayıb olsun sənə. Utan yerə deyir ki, Azərbaycan əsgəri sən gələndə can verə verə şəhid olan əsgərlərimiz var bizim. Onlara sən deyirsən ki, kül sənə başlar. Kül elə həmin adamın başına ki, Azərbaycan əsgərinin o sözləri deyil. Kül sənin başına ki, biz dəfədə tarix yazanda sən arxada isti yerində oturub kef eləyirdin. Amma indi bizim o tarix yazan əsgərlərimizə ağzına gələn sən deyirsən kül olsun başınıza. Amma elə nə deyim mi, valla sənə mən deyiləm. Deyiləsi sözümüz yoxdur, sizə sözümüz çoxdur. Sadəcə insanlara ancaq bir dənə ad vermək olar ki, şərəfsiz insanlar. Sadəcə sosial şəbəkələrdə deyiləsi sözlər deyil. Sən Azərbaycanlı olduğuna görə səni təhqir eləmirik biz. Azərbaycanda yaşadığına görə səni təhqir eləmirik. Amma sənin elədiyin ayıb olsun sənə. Sən Azərbaycan vətəndaşı olaraq o sözləri demək sənə haqqın yoxdur. Tembol Azərbaycan əsgərini təhqir eləmək heç kəsin haqqı yoxdur. Azərbaycan əsgəri bu yollarda can qoyub, bu torpaqlarda, hal-hazırda durduğumuz torpaqlarda bizim əsgərlərimizin qanı var, canı var. Ey, ayıb olsun sənə, sənin özünə, sən kimi bir şəxsiyyətə, sənin şəxsiyyətin o... Neyse, ben neyse, bak olsun. Sen Azərbaycan əsgərini təhqir eləyirsənsə, sənin ermənidən heç bir fərqin yox. Sən o bil ki, sən heç kimsən.